Salam, hər vaxtınız xeyir, sevimli izləyicilər. Cavid Cabbarlının təqdimatında olduğu kiminin daha bir buraxılışını izləyirsiniz. Qonağımız isə tibb üzrə ekspert Profesör Adil Qeybulladır. Adil bəy, xoş gəlmişsiniz. Çox sağ olun. Biz qarşıdakı dəqiqələrdə Adil bəylə Azərbaycan səhiyyəsinin mövcud durumunu müzakirə edəcək. Adil bəy, bildiyimiz kimi səhiyyə haqqında müxtəlif fikirlər səslənir. Hökumət səhiyyəni 2003-cü ilə müqayisədə ən azı 10 dəfə inkişaf elədiyini deyilir, amma vətəndaşlar səhiyyədən hər gün daha ciddi narazılıqlarla, yəni narazılıqlar edirlər. Sizcə durum nə yerdədir? Ümumiyyətlə, Azərbaycan səhiyyəsinə son illərdə doğrudan da xeyli vəsait ayrılıb. Səhiyyənin maddi texniki bazasının möhkəmləndirilməsi istiqamətində rayonlarda infrastrukturun qurulması, ambulator diaqnostik müəssisələrin qurulması, xəstəxanaların yenidən qurulması və s. istiqamətində həm də xeyli kadr hazırlığı var. Yəni, bugün Avropadan, Türkiyədən qəlb təbabətinin əsaslarını mənimsəmiş xeyli uzmanlar, xeyli rezidentlər Azərbaycana gəlib fəaliyyət göstərir. Və biz şahidiyik ki, bugün Azərbaycanda bütün əməliyyatlar olmasa da, bütün prosedurlar olmasa da, əksəriyyəti uğurla həyata keçirilir. Ürək üzərində, damarlar üzərində, ağciyərlər üzərində, daxili orqanlar və s. Amma siz onu düz vurğuluyorsunuz ki, vətəndaş bundan adekvat fayda görə bilirim. Söhbət burada nədən gedir? Səhiyyə islahatları sona qədər getmədiyindən və Azərbaycan səhiyyəsi hələ bir növ sovet modelini xatırlatdığından və sovet səhiyyəsi tam pulsuz bir səhiyyə sayılırdı və bu səhiyyədən həm də biraz uzaqlaşdığından bir amorf vəziyyətdə qalıb. Yəni, bizdə icbari tibb sığortasının hələ indiyə qədər, baxmayaq ki, 99-cu ildə prezident fərmanı imzalanıb, indiyə qədər icbari tibb sığortası həyata keçirilməmiş, vətəndaşların tibbi sığorta polisi, vəsiqəsi yoxdur əlində və bu da ki, sosial müdafiənin çox mühüm bir elementidir. Və nə qədər ki, səhiyyə vətəndaşın hesabına həyata keçirilir, nə qədər səhiyyə xərcləri vətəndaşın çiyninə yüklənir, təbii ki, vətəndaş o dərəcədə narazı qalır. Çünki indiki iqtisadi vəziyyətdə vətəndaşın əlavə səhiyyə xərclərinə o qədər də imkanı çatmır. Və bu baxımdan da narazılığın böyük əksəriyyəti bu ilə bağlıdır. İnsanların vaxtında check-up müayinələrdən keçməsi, bəzi xəstəliklərin erkən aşkar olunması baxımından, müxtəlif vacib situasiyalarda xəstələrin daxili arxayınlığı baxımından bu icbari tibb sığortası vacibdir. Məsələn, insan evdə oturanda düşünür ki, onu əgər kəskin apendisit, xolesistit və digər xəstəlik yaxalayarsa və yaxud da ki, hər hansı bir avtomobil qəzası travma ilə üzləşərsə, o dərhal xəstəxanaya gedib və sığortasından malicə ala biləcək. Amma indiki reallıqda o həmişə beynində o stresi, xroniki stresi yaşayır ki, bəli, hansısa bir belə situasiyalarda o ödənişli bir vəziyyətlə üzləşə bilər və çətinliklə üzləşə bilər. Bu cür hallar insanlarda stres yaradır və vətəndaşın Azərbaycandakı səhiyyə yeniliklərindən, səhiyyə edilən vəsaitlərdən, səhiyyə büdcəsindən fayda görməsi üçün məhz bu məqam olduqca vacibdir. Albəy, siz qeyd elədiniz ki, səhiyyə islahatları sona qədər aparılmayıb. Bəli. Yəni, Azərbaycan səhiyyəsinin sovet şinelindən çıxmamasının nədir səbəbi? Əvvəla, səhiyyə islahatları, yəni dövlət, özəl, munisipal... Və bu səhiyyə islahatı deyəndə həm də nəyi nəzərdə tutursunuz? Bəli. Səhiyyə islahatları o deməkdir ki, dövlət, özəl, munisipal və sığorta səhiyyə sistemləri formalaşır. Və bunlar Azərbaycan qanunvericiliyi çərçivəsində bir-birini tənzimləyir. Vətəndaş istədiyi seçim edə bilər. O istəsə öz vəsaitlə özəl sektordə malicə oluna bilər və yaxud da ki, bütün vətəndaşların hüquqi ol malicə olar, pulsuz malicədən, yəni icbari tibbi sığortanın hesabına malicə ala bilsinlər. Əgər bizim bugünkü büdcəmiz deyək ki, buna imkan vermirsə, ən azı icbari tibb sığortası paketində doğuş və təxirə salınmaz yardımı ora daxil eləmək lazım və bəzi check-up müayinələri. Məsələn, bununla bağlı ölkədə vərəmin,
müxtəlif xəstəliklərin vaxtın aşkar olunması imkanı yaranardı. Yəni, bunu uğurla qurmaq imkanları var, əgər bunun üzərində mütəxəssislər işləyərsə. Bugün bilirsiniz ki, icbari tibbi sığortanın tətbiqinə bağlı Səhiyyə Nazirliyi bu işlə məşğul deyil. Bu işlə Nazirlər Kabineti məşğuldur və həmin sığorta fondlarının formalaşdırıb onların doğrudan da nə dərəcədə fəaliyyət göstərməsi də hələ məlum deyil. Yəni, səhiyyə islahatları getməyib, icbari tibbi sığorta yox, munisipal sığorta sistemi yox, özəl sektor yəni, az çox inkişaf edib, dövlət sektorunda da vəziyyət bu cür. Yəni, buna islahat demək olmaz. Hər halda bu vəziyyət sona çatdırılmalıdır ki, biz səhiyyə islahatından danışa bilək. Səhv eləmirəmsə, söhbət sığortadan düşmüşkən 2017-ci il yanvarın birindən Yevlax və Mingəçevir şəhərlərində pilot layihələr həyata keçirilir sığorta ilə bağlı. Bundan bağlı vəziyyət nədir? Mən əslində bu eksperimenti və bu pilot proqramı vaxt uzatmaq hesab edirəm. Niyə? Çünki dünya təcrübəsi var. Dünya bunu çoxdan keçib. Avropa ölkələrinin, qonşu Türkiyənin, hətta Ermənistanda səfərimiz var. Artıq Rusiyanın özünün təcrübəsi var. Axı bu pilot bu ilk eksperimentdir. Marsa uçmaqdır yaxud nədir ki biz buna eksperiment eləməliyik ayrı-ayrı rayonlarda. Hesab edirəm, bura mütəxəssisləri yığmaq lazım idi. Onların tövsiyələrinə qulaq asmaq lazım idi. Ondan sonra isə bu işə başlamaq lazım. Bunlar məsələnin tamamilə başqa tərəfindən yapışıblar. Və mən hal-hazırda Mingəçevirdə və Yevlaxda gedən proseslərdən az çox məlumatlıyam. Əgər bu cür proses aparılsa, bu sığorta elə də uğur qazana bilməyəcək. Yəni, belə çıxır ki, artıq Azərbaycanda bu yaxın illərdə tibbi sığortanın gözlənilməsi bir realdır. Bəli, tibbi sığortanın olması, yalnız formal şəkildə ortada olması. Məsələn, bugün bizdə rezidentura var, amma mən o effektiv hesab eləmirəm. O rezidentura Türkiyədəki heç yaxınına gələ bilməz, yəni müqayisə oluna bilməz. İcbari tibb sığortası da buna vətəndaş fayda görməlidir konkret olaraq. Vətəndaş bu sığorta polisi ilə istənilən halda bunun öz müalicəsini həyata keçirə bilməz. Digər tərəfdən dövlət də bundan fayda görməlidir. Yəni bəzi xəstəliklərin, məsələn bu gün Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə vərəmin tolerant forması, hansı ki Rusiya psixanalarından yayılıb bu, bilirsiniz ki, bu adi vərəm dərmanlarına tabi olmur. Bunun üçün DOTS Plus proqramı hazırlanır bu dünyada və o proqramla müalicə gedir. Və bu forma çox ciddi formadır. Məsələn, proqnozlaşdırılır ki, yaxın 5 ildə bu formadan 15 milyona yaxın dünyada adam dünyasını dəyişəcək. Yəni, belə vəziyyətlərdə Azərbaycan adam başına düşən sayı, xəstələnmə sayını görür, dünyada az qalır ilk yerləri tutur. Bu bizim məlumat deyil, bu Ümumdünya Səhiyyə Təşkilatının məlumatıdır. Ola bilməz ki, biz bu xəstəliyə erkən aşılayaq, qarşısını alaq, bəzi məsələlərin profilaktikası ilə məşğul olaq. Yəni, bu səhiyyə büdcəsi daha çox bu tür işlərə getsin və təbii ki, vətəndaşın tibbi sığortasına, bəli, estetik əməliyyata gələn şəxsin ödəməsi öz hesabın olmalıdır. Amma hansısa kəskin cərrahi xəstəliyin, hansı ki bu xəstələrin iradəsinə asılı olmayaq baş verib, bu həmin sığorta sistemin hesabını olmalıdır. Bundan vətəndaş səmimi şəkildə fayda görməlidir, formal yox. Adı bəy, son 5 ildə, 2017-ci ildə daxil olmaqla Azərbaycan səhiyyəsinə 3 milyard 670 90 milyon, təqribən mən verilişdən əvvəl hesablama apardım, yəni vəsait ayrılıb. Bunun üçün nəzərdə tutulub maddi texniki bazanın təchiz olunması və dərman preparatlarının verilməsi və s. və s. Amma nəticə yoxdur. Yəni, bu qədər vəsait ayrılıb, heç bir nəticə yoxdursa, bu məsələ aydınlığı gətirir. Əvvəla, bu kifayət qədər böyük vəsaitdir, Azərbaycan əhali sayı ilə nisbətdə. Və mən hətta qeyd edirəm ki, qonşu Gürcüstan və Ermənistanla müqayisə apardım. Müqayisə gələ bilməzdir. Çox cüzi miqdarda onlarda vəsait ayrılır. Və bu vəsaitdən doğrudan da nə dərəcə insanları fayda görüb, o da sual altındadır. Əlbəttə, bunların sorunu hələ halda buna məsul daşıyan orqanlardadır. Amma bir şey mən deyə bilərəm ki, Azərbaycanda səhiyyə sisteminin bu vəziyyətdə qalmasının biraz da əsas səbəblərindən biri məhz insanların maaşının da yetərincə olmaması. Yəni, səhiyyə ayırmaları yəni bu cür həyata keçirilir tüm dünyada. İndi bizdə də yəqin model bu cür ola bilər.
Birincisi, gəlir olmayan şəxslər, tələbələr, tək yaşayan insanlar, heç yerdə... Asəmlaflılar da belə deyim. Bəli, yəni gəlir olmayan. Bunlar birbaşa dövlət büdcəsində maliyyələşməlidir. Yəni, bunların bütün səhiyyə xərcləri dövlət öz boynuna götürməlidir. Sığorta xərcləri, bəli. O şəxslər ki, işləmirlər, lakin əmək birjalarında qeydiyyatdadırlar, onlar əmək birjalarının vəsaitləri hesabına sığortalanırlar. Bizdə əmək birjaları yoxdur, onların fəaliyyəti olmadığını görür. Bu qrupa, bu kateqoriyada... O sahənin məşğulluq idarələri həyata keçir, onlar da demək olar ki... Bizdə bu iqtisadiyyatın çox təkmil forması olan ölkələrdə mövcuddur. Əmək birjaları həmin şəxslərə maliyyələşdir. Bizdə təəssüflər olsun ki, o sistem fəaliyyət göstərmir. Məsələn, Amerikada çox effektiv fəaliyyət göstərir. Ona görə də o vətəndaşlar da dövlət hesabına işsizlər maliyyələşməlidir. Bu kifayət qədər böyük rəqəmdir Azərbaycanda. Sonra işləyənlər, dövlət, özəl, munisipal sektorda, bələdiyyə sektorunda işləyənlər, bunlar öz maaşlarından sığortalanırlar. Maaşlar təbii ki, böyük sığorta xərclərinə ayırmalarına imkan vermir. Biznesmenlər böyük gəlirli və məmurlar, bunlar xüsusi qaydada sığortalanırlar. Bizdə də biznesmenlərin ordusu da xeyli azalıb, məmurların maaşları da elə bir... Yəni, elə bizdə biznesmenlə məmur eyni kateqoriyadır, bəli, təqribən. Bəli, bəli, bizdə biznes strukturlarını dövlət öz üzərinə götürüm, ona görə də bu məsələ də biraz açıq qalır. Yəni, sığortalanma sisteminin özü və sığorta vəsait mənbələrinin tapılması özü Azərbaycanda biraz analogiyası olmayan bir variantdan həyata keçiriləcək yəqin. Məsələn, Amerika Birləşmiş Ştatlarının çox sizə qəribə görünə bilər, federal büdcəsi 3 trilyonsa təxminən, onun tibbi xərcləri federal büdcədən çox, 4 trilyona yaxındır. Yəni, bu niyə görə belədir? Elədir, çünki tibbə ayrımalar bayaq biz dediyimiz vəsaitlər hesabına. Müxtəlif mənbələr var burada. Həmin əmək birjaları var, müxtəlif fondlar var, onların böyük ayrımaları, həb şirkətlərin ayrımaları var ki, onlar birbaşa federal büdcəyə aid deyil. Ona görə səhiyyə xərcləri çox böyük bir xərc alınır. Məsələn, Amerikada səhiyyə xərcləri 4 trilyona yaxın oldu 2015-ci ildə. Yəni, bu xərcləri demək olar ki, sırf Amerika dövləti öz üzərinə götürmür. Burada həm də özəl bəli, şirkətlər yəni, cəlb olunur. Dövlət amma bizdə iqtisadiyyat o qədər düzgün qurulub ki, onun bütün strukturları səhiyyədir. Məsələn, şirkət öz işçilərinin sağlamlığına maraqlıdır. Fondlar, ayrı-ayrı, məsələn, elə fondlar var ki, onlar deyək ki, əhalinin sağlamlığına bağlı mühüm işlər görürlər. Yəni, çox saylı bir strukturlar var və bunlar çox effektiv çalışırlar. Məsələn, caretaker-lər var. Bunlar, deyək ki, tək yaşayan şəxslər, xəstə adamların qayğısına qalırlar. Xüsusi qruplardır. Gedir evdə, məsələn, Alzheimer xəstələrdir, başqalardır, olan dərman atıb atmamasına nəzarət eləyir. Yəni, bir növ vətəndaşın qayğısız qalmağa qoymurlar, kimsəsiz qalmağa qoymurlar və cəmiyyətə kimsəsiz insanları bir növ qayğı altında saxlayırlar. Məsələn, bu da bir mənbədir. Yəni, belə mənbələr Amerikada çoxdur, ona görə olan səhiyyə xərcləri kifayət qədər böyükdür və hesab edirəm ki, Azərbaycanda çox effektiv bir səhiyyə sistemi qurmaq mümkündür. Hətta siz söylədiyiniz rəqəmlərlə də ən azı vətəndaşın bundan kifayət qədər fayda görməsi, məmnun olması və doğrudan da Azərbaycan səhiyyəsinə dəyər və güvənlik verməsi üçün kifayət qədər böyük rəqəmdir və bunun effektiv xərclənməsi, yönəlməsi şərtdir. Demək olar ki, Azərbaycanın bütün rayonlarında diaqnostik mərkəzlər qurulub. Bir neçə rayonu istisna etməklə, çünki mən bunu maraqlandım. Amma bütün rayonlarda ki, diaqnostik mərkəzləri olan bütün rayonların əhalisi yenə də paytaxta üst tutur. Yəni, hər hansı bir adi, ən elm, sadə əməliyyatlarda, ən sadə. Və bunun səbəbləri nədir? Niyə görə diaqnostik mərkəzlər öz, belə deyək də, verilən gözlənilən nəticəni doğrultmur? Səbəb nədən ibarətdir? Məsələn, qonşu Türkiyəni götürək. Türkiyənin bütün köylərində, deyək ki, iqtisadi durum və başqa inkişaf səviyyələri eyni deyil. Amma səhiyyə demək olar ki, eynidir. Yəni, siz İzmirdə də götürsəz, yüksək səviyyəli səhiyyə var, İstanbulda da, Ankarada da, başqa şəhərlərdə. Yəni, bütün məntəqələrdə eyni xidmət göstərir. Yəni, orada səhiyyə sistemli və şəbəkə şəklində fəaliyyət göstərir. Əgər, məsələn, Türkiyənin hansısa bir bölgəsində, hansısa bir əməliyyatın həyata keçirilməsi bir şəraiti yoxdursa, onun həmin xəstənin dərhal lazım ünvana çatdırılması sistemi var. Ailə həkimləri var.
ayrı-ayrı insanların bütün xəstəyi tarixçəsi nəzarət altındadır. Effektiv bir sistem bu qəlb səhiyyəsidir. Almanya'da da, İngiltere'de de, başka ülkelerde bu cür səhiyyə qurulub ve səhiyyə birbaşa genofondun sağlamlığının korunmasına yönelib. Azerbaycan'da əhali sayı nədir? 9 milyon. Onun da bir 3 milyonu xaricdəsin məlumata göre ülkeden kənardadır. Burada kalan insanlar, uşaqlar, yaşlı şəxslər, burada işleyenler, hansısa bir özünə şərait qura bilən şəxslərdir ki, bu qədər əhalinin maliyyələşməsi və icbari tip sığortasından və ümumiyyətlə səhiyyədən faydalanması elə də ciddi məsələ deyil. Sadəcə bu işi qurmaq lazımdır. Burada vətəndaşın səhiyyənin bu gündə olmasında vətəndaş məsuliyyətinə mən fikri yönəltmək istəyirəm. Vətəndaş məsuliyyəti nə qədərdir sizcə? Yəni, vətəndaş öz sağlamlığının niyə qeydinə qalmır? Çünki bizdə belə bir şey var da, görürük ki, vətəndaşlarımız həm xəstə olanda, ən son anda həkmə müraciət edirlər, həm də ki, o tibbi sahəsində hüquqlarını sanki yəni, qorumurlar. Ümumiyyətlə, Azərbaycan səhiyyəsində vətəndaş məsuliyyətindən söz açaq. Vətəndaş məsuliyyəti nə qədərdir və niyə bu məsuliyyətsizlik baş verir? Təbii ki, Azərbaycanda qeyri-hökumət sektorunun səhiyyənin idarəçiliyində rolu çox aşağıdır. Və ümumiyyətlə, vətəndaşın da səhiyyədəki administrativ, bürokratik sistemə təsir imkanları xeyli məhdud. O ki, qaldı vətəndaşın öz şəxsi sağlamlığının qeydində qalması. Əlbəttə, vətəndaş çox sosial qayğılarla yaşadıqda, problemlər içində yaşadıqda, o, sadəcə olaraq adi bir tibbi yoxlamaya getmək yadına düşmür. Sadəcə məcbur qalanda, ağır xəstələnəndə, həyatı təhlükə qarşısında olanda o xəstəxanaya getməyə məcburdur. Amma icbari tibb sığortası olanda o bilir ki, filan vaxt check-up müayinəsindən keçməlidir. Onun keçməyi də bunun üçün vacibdir, keçir və heç bir mali ödəniş eləmir. Və bu artıq bir sistemə çevrilir. Həm də vətəndaşın sağlamlığının qayğısına qalmaq üçün vətəndaşın imkanı olmalıdır. Bəzən görürsünüz ki, vətəndaş öz dərdini bilir, amma onun müalicəsi ilə məşğul olma imkanı yoxdur. Və bu cür situasiyalar var. Və mən sizə deyim ki, indi insanlar daha şüurlu yanaşırlar son vaxtlar. Məsələn, öz səhhətlərinə, nəinki sovet vaxtı. İndi bilirlər ki, təhlükələr nədir, mütəxəssis axtarırlar. Öz konkret sahənin mütəxəssisinə müraciət edirlər. Çünki Sovet dövrünə belə ki, bir həkim bir neçə işlə məşğul olurdu, amma qəlb təbabətində elə şey yoxdur. Yəni, hər bir həkimin öz sahəsi var, o ilə məşğul olurdu. İxtisaslaşmış mütəxəssislər müraciət olunur. Məsələn, ultrasəs həkimi qəlb təbabətində yoxdur. Deyək ki, hər kəs, hər həkim öz xəstəsinə, özü ultrasəs müayinəsindən baxır. Amma Azərbaycanda bir sovet səhiyyə sistemində bu var. Yəni, bu şeylər hansısa formatda hələlik bizdə qalıb, amma düşünürəm ki, bunlar zaman məsələsidir. Təşəkkür edirəm. Bir də dərman preparatları ilə bağlı və vətəndaşın səhiyyə xidmətindən istifadə etmə qaydaları. Qeydiyyatı üzrə, bu həm də marifləndirici sual istəyirəm ki, ünvanlayaq. Əgər bir şəxs dövlət xəstəxanalarını necə müraciət etməlidir? Qeydiyyatı üzrəmi və yaxud da hansı formada müraciət etməlidir? Hansı cavab almalıdır və orada necə müayənələrini keçməlidir? Bu proseduru siz zəhmət olmasa izah edərdiniz. İzləyicilər üçün maraqlı olardı. İzbari durumuna görə bir planlı müraciətlər var. Yəni, insanların check-up müayənələri var və bir də xəstələndiyi halda, hansı şikayətlər olduğu halda həkimə müraciəti var. Konkret olaraq o həkimin qəbuluna yazılır. Qəbul vaxtı çatanda gedir, müayinə olunur, bütün məsləhətlərini alır, geri qayıdır. Dünyada bu sistem bu cür qurulur. Məsələn, ola bilsin ki, hansısa planlı bir müayinə üçün bir neçə müddət gözləyəsən. Məsələn, İngiltərədə bəzən həkimin qəbuluna düşməyə ayından vaxt lazım olur. Amma dərhal həkimə müraciət eləmək istəyən şəxs özəl sektora və ya pullu qaydada ödənişli şərtlərinə müraciət edir. Yox, mən ümumiyyətlə Azərbaycanda mövcud qanunvericiliyə görə vətəndaşın tibbi xidmətdən istifadə etmə prosedurunu istəyirdim. Mövcud qanunvericiliyə görə vətəndaş hansı şikayət olduğu təqdirdə tibb müəssisəsinə, dövlət nəzarətinə müraciət olunur. Qeydiyyatda inzibati ərazi üzrə. Bəli, inzibati ərazi üzrə. Məsələn, rayonlardan həmin rayonda müalicəsi mümkün olmayan şəxslər, Respublika Klinik Xəstəxanasına,
bəzi nəzərdə tutulmuş, məsələn, institutlar və xəstəxanalar var, Ağciyər İnstitutu var, eksperimental cərrahlı Topçubaşov adına var. Yəni, bir neçə müəssisələr nəzərdə tutulub ki, ora müraciət göndərilir, yollanılır, yəni daha doğrusu göndərişlə gəlirlər və konkret müraciət edirlər. Bakı şəhərində də ərazi üzrə poliklinikaya və bir də ərazi üzrə varsa xəstəxanaya, yoxdursa onda müvafiq xəstəxanaya gedə bilər. Məsələn, təbii ki, damar cərrahlığı ilə müraciət varsa, o Topçubaşovun eksperimental institutuna gedə bilər. Amma ərazi üzrə deyək ki, hansısa bir klinik xəstəxana varsa, ilk növbədə ora müraciət eləməlidir. Ödənişlər necə olmalı? Əgər bir adam qeydiyyatı olduğu üzrə poliklinikaya gedirsə, orada hər hansı bir ödəniş etməlidir mi? Dövlət xəstəxanalarında qanunvericiliyə görə dövlət, ödənişli sistem yoxdur. Dövlətdən danışır. Çünki özəldə sistem tam özəl başqadır. Özəl xəstəxanada xəstənin seçimi özündədir. Bir dövlətdən ancaq dövlətin, çünki dövlətin vətəndaşa qayğısından söhbət gedir. Onun ancaq bir dövlətin istəyir prosedurlardır. İndi təzə belə düşünülür ki, bu icbari tibb sığortasından özəl xəstəxanalarda prosesi cəlb eləmək məsələsi olacaq. Amma nə dərəcədə effekti olacaq, o zaman göstərir. Dərman preparatları, məsələn, bu yaxınlarda bizim bir yaxın tanış hər hansı bir xəstəxanada yatmışdı, dövlət xəstəxanasıdır və orada bütün dərmanları həkim yazır və həmən xəstənin yəsi sahibi gedib o dərmanları alır. Bu necədir? Dərman, xəstəxanalara dərman verilmirmi? Səhiyyə Nazirliyinin deməli, göstərişinə görə 160 adda dərman xəstəxanlara, klinik xəstəxanlara verilir. Hər halda bu dərmanlar niyə orada yoxdur? Təbii ki, xəstəxanaların baş həkimi sorumludur bu məsələlərə, rəhbərliyi sorumludur. Amma mən düşünürəm ki, xəstəxanlara verilən dərman ola bilsin ki, ayrılan dərman yetərincə olmasın, hamıya çatmasın. Və ilk növbədə biz əgər xəstəxanalarda ödənişsiz və pulsuz xidmətdən danışırıqsa, bu biraz qeyri-səmimi görünür. Yəni, xəstəxanalarda ödənişli xidmət var, çünki bəzi dərmanlar doğrudan xəstəxanada yoxdur və onların xəstələrin alması tələb olunur. O zaman dövlət, hökumət məcburdur mu ki, həmən dərmanları orada siyahıya salsın? Söhbət odur. Yəni, icbari tibb sığortası da olsa, sabah onun paketinə konkret dərmanlar daxil olmalıdır. Məsələn, elə preparatlar var ki, onlar həddən artıq bahadır və onların həmin icbari tibb sığortası paketinə daxil olması bəzən mümkünsüz görünür. Ona görə də bəzi dərmanları dövlət xəstəxanasında xəstələrin alması ən azı müvafiq orqanlar bunu açıq deməlidirlər ki, bəzi yük ola bilsin vətəndaşın çiyninə düşsün. Yəni, bu deyəndə ki, heç bir yəni, ödənişli sistem yoxdur, bu biraz səmimi görünmür. Yəni, bu var və bizim xəstəxanalarda, bəzən ağırlaşmış xəstəxanalarda, xəstələrdə, mürəkkəb situasiyalarda ola bilsin ki, elə dərman preparatlar lazım olsun ki, onlar həmin 160 adlı dərmanın içində olmasın. Onlar istisna hal kimi ola bilər, amma kütləvilik var. Amma kütləvilik baxımından dərman təchizatı adekvat olmalıdır, fasiləsiz olmalıdır və xəstəxanada vətəndaş ya ödəniş etməlidir, ya da dərman almalıdır. Və bulana görə də birbaşa sizsə, yəni prosedur qaydalara görə baş həkimlər sorumludurlar. Bəli, prosedur qaydalara görə səhiyyə məsul qurumlar buna məsuliyyət daşıyırlar, təbii. Amma ilk növbədə baş həkim buna aydınlıq gətirilməli ki, niyə vəziyyət budur? Adil bəy, biz vaxtımız da sona çatır, sona yaxınlaşırıq. Bu bir neçə gün əvvəl baş nazirin bir müavinlərindən biri, Abid Şərifovu İsrailə, yəni orada əməliyyat olundu. Bu, Azərbaycan səhiyyəsinin belə deyir, inkişafların kölgədə qoymurmu? Yəni, uzun illər hökumət səhiyyənin inkişafından danışırdı. Bu hərəkət səhiyyənin inkişafının harısa kölgədə qoymurmu sizcə? Abid Şərifov bir şəfa diləyir, amma hesab edirəm Allah şəfa versin, təbii ki, bütün xəstələrə şəfa diləyirik. Məmurların dövlət səhiyyəsinin imkanlarından, yəni ümumiyyətlə səhiyyəmizin, milli səhiyyəmizin inkişafından yararlanmamağı acı təəssüf doğurur. Bugün Almaniya siz getsəz, orada bir şəbəkə formalaşıb. Almaniyada müvafiq mütəxəssislərlə bizim məmurları əlaqələndirən, yardımçılıq eləyən, təbii ki, bunlar hamısı korporativ maraqlarla həyata keçirilir. Bütün bunlar hamısı xeyli təəssüf doğurur. Və Almaniyada da bu həmin bizim məmurlara bir sual verən yoxdur ki, bəs siz 20 ildə nə qurmuşsunuz, hansı səhiyyəni? Bura hər xırda şeydən ötürü gəlirsiniz.
Düzdür, burada əməliyyatlar eləyən məmurlar da var. Məsələn, Azərbaycan prezidentinin qızı mərkəzi klinikada əməliyyat olunub, Azərbaycan cərrahı tərəfindən, professor tərəfindən. Yəni, bu cür nümunələr var. Düşünürəm ki, bu nümunələri hər kəs göstərməlidir. Başa düşürəm, elə situasiyalar var ki, bəli, xaricdə mayın olunmaya ehtiyac duyula bilər. Amma öz kisəsinin xaric edilməsi, nə bilim, ürək şuntlaması, stent qoyulması və digər müayinələr üçün Azərbaycanda yəni ona kifayət qədər mütəxəssis də var, imkan da var. Məsələn, belə bir müayinə üsulu var. Mən özüm bir şairi memorial xəstəxanasında müşahidə eləmişdim keçən il. Yəqin mətbuatdan eşitmişdiniz. Onun beynində arteriovenoz bir proses var. Malformation deyirlər ona. Və bir, elə bil ki, arteriovenoz yumaqdır. Tez-tez də qanama olur. Birincisi də qanama anamnezi olur. Onu biz apardıq memoriala, çünki ona gamma knife lazımdır, gamma bıçaq. Bu, kompüterdə modelləşdirilmiş gamma uşaqların konkret olaraq həmin zonaya yönəldilməsindən ibarət bir metodikadır. O, Azərbaycanda yoxdur. Məsələn, bu situasiyalarda biz ora getməyə məcburuq. Amma ürəyə bir stent qoyulmaq və yaxud da öt kisəsinin xaric olunması və yaxud da digər bir, başqa bir əməliyyat Azərbaycana uğurla həyata keçirilirsə, bundan ötürü xaricə niyə getmək lazım? Bu, həm milli səhiyyə güvəni azaldır, xüsusilə məmurların getməsi, həm ümumiyyətlə xeyli valyutanın ölkədən xaric axını deməkdir. Digər tərəfdən də nümunələr azalır. Bu nümunələr azaldıqca vətəndaş da fikirləşir ki, məmur burada özünə etibar eləmirsə, niyə görə mən etibar eləməliyəm? Həm də məmurların, bilirsiniz, bir də onların xaricə axması, milli səhiyyə bu cür yanaşması, milli səhiyyə hörmətsizlikdir bir növdə. Digər tərəfdən bir vəsait nümayişidir və s. Yəni, bunu başqa cür adlandırma olmaz. Düşünürəm ki, bundan bu məsələnin üstünə gedilməlidir. Həm media, həm ümumiyyətlə cəmiyyət bir qınaq mənbəyinə çevirməlidir ki, doğrudan da biz öz qurduqlarımıza özümüz necə dəyər verə bilək. Əgər bu dəyərsizsə, həmin qurumlar sorumlu olmalıdır bundan. Təşəkkür edirəm Adil bəy, gəldiniz və fikirlərinizi bizlə bölüşdünüz. Sevimli izləyicilər, bizim vaxtımız sona çatdı. Biz tibb üzrə ekspert professor Adil Qeybulla ilə Azərbaycan səhiyyəsinin bugünkü durumunu müzakirə etdik. Sizə tövsiyə edirik ki, olduğu kimi izləyin, çünki olduğu kimi də hər şey olduğu kimi olur.